Salam dəyərli dostlar. 504 Tamamilə vacib sözlər kitabından 15-ci dərsimizin sözlərinə başlayaq. İlk sözümüz expand. Genişlənmək, genişləndirmək, geniş açmaq qanadları. Digər mənaları qabarmaq, qabartmaq, şişmək, şişirtmək. Sinonimləri enlarge, swell. İkinci sözümüz alta dəyiştirmək, dəyişmək, dəyişiklik etmək. Sinonimləri: change, vary. Məthua, yetkin, kamil. Sinonimləri: adult, grown up. 4-cü sözümüz sacred, müqəddəs. Sinonimi: holy. 5-ci sözümüz revise, düzəltmək, düzəliş etmək, təkrar yoxlamaq, yenidən işləmək. Pledge, vəd vermək. Digər mənaları: gürov qoymaq, öz öhdəsinə götürmək. Vəd vermək mənasında sinonimi promise. Casual: təsadüfi, sıradan, təsadüfən. Pursue: izləmək, gudmaq, təqib etmək. Sinonimi to follow. 9-cu sözümüz unanimous. Həm rəy, yekdil, həm fikir. Fortnight: bəxti gətirən xoşbəxt, bəxti gətirmiş. Sinonimi lucky. payəniyə, öndə gedən, yol açan. innovativ. innovativ, yenilikçi. Bununla da 15-ci dərsimizin sözləri bitdi. Kəsik alırıq 16-cı dərsimizə.